Xızı rayon polis şöbəsinin əməkdaşları rayonun Giləzi qəsəbəsində xüsusi karantin rejim qaydalarına əməl etməyərək fəaliyyət göstərən kafe aşkarlayıb. Obyektin fəaliyyəti dərhal dayandırılıb. Qanunvericiliyə uyğun kafenin icarədarı Lalə Hacıyeva, orada çalışan bir işçi və 9 nəfər müştəri saxlanılaraq Xızı rayon polis şöbəsinə gətirilib. Həmin şəxslərin hər biri 200 manat məbləğində cərimə edilib və təyin olunmuş qaydalara riayət etmələri barədə profilaktik söhbətlər aparılıb.